Salam əziz izləyicilər. Gördüyünüz Romanov qoyunları satılır. 25 baş qoyundur. Onun 5 başı erkəkdir, qalanı isə dişidir. Dişilərdən 5-6 başı yanı balalıdır. Balalıların altında 1-2 və 3 balalı olanlar var. Heyvanların əksəriyyəti boğazdır. Boğaz olanlar 1-ci, 2-ci, 3-cü, 4-cü qarına boğaz olan heyvanlardır. Gördüyümüz kimi təmiz cins Romanovlardır. Yəni heç bir heyvandan qarışığı yoxdur. Heyvanlar sağlamdır. Təmizliyinə, sağlamlığına 100% zəmanət verilir. Yəni gördüyünüz kimi bu heyvanlar satılır. Hissə-hissə də satılır, kon da satılır. Real alıcılar əlaqə saxlasın və bu qoyunlardan əldə etsin. Hər kəsdən xahiş edirəm, YouTube kanalıma abunə olun, like verin, videolar önə çıxsın. Biz də bu videoları daha geniş çəkək, sizlər üçün paylaşaq Allahın izniyle.